Xatırladım ki, əziz dəyicilər, Kervan Çarxı gedir, Təzə Patval 3257 sayılı mağazalardayıq. Burada 3 dənə nömrə var, WhatsApp ilə əlaqə saxlayın. Abla 12-likdir, bax, arka silinik 80 manatdır, bu 75 manatadır, bu 80-dadır, bu 70-ədir. Sonra bunlar 70-ədir, 80-dadır, bax, buraya 80 manat damısın. Bax, buraya 80 manat. Onlar 16-lıqlardır. BMW markalı olanlar 120 manatdır. Bu birisi arkası silinikli olan 100 manatadır. Bu 100 manatadır. Sonra o birisi de 100'ədir. 110'a budur. Stilistlerdir. Yeni pakrışkı ilə. 100 manatadır. 100'ədir. Ortasından qatılanan 120 manatdır. Bu da 100'ədir. Bu 90 manatdır. Bu da ki 120 manatdır. Bu da ki 127 Winix'dir. Hız üçündür. Hadi. 350 manatadır, 29'luqlardır, 3 kat istiyandır, bu 700 manatadır, bu birisi 350'yədir, birisi ortadan qatdalana, bu birisi 220'yədir, 300'ədir, 300'yədir, 280'dir, Adidas 270 manatdır, Stelis orta samarizatörlük 280 manatdır, 24'lükdür, Adidas yenə 26'lıqdır, 270 manat, bu da ki 280 manat, 20'lilərdəki 120 manat, 130, 140 manat. Bunlar 120, 130, Skuter, qatdalanan bizdə. Neçədir? 35 manat. Bəs yanındakı? 32 manata beləsi var, 23 manata beləsi var, sonra 45 manata beləsi var, 35 manata beləsi var, muskalnidir, 40 manata beləsi var, bunlar 35-dir, bu 50 manatdır, bu da muskalnidir, həm də işıq yanır. Sonra o beləsi var, balacaları var, həm balaca uşaqlar üçün oturacağı da var, sonra sökürsən genəcə həminki skuter kimi alınır. Fərqli-fərqli şeylərdir, çoxdur, çeşidlərimiz çoxdur, bax. Arxaladır. Arxadaşlardır, demək ki, funksiyalar hamısı eyni şeydir, biraz fərqli-fərqli mallar. Adı skuter, gələ bu, skuter. Bu da... Burada 30, 40, 45, 50, 60 manata kimi burada skuterlər var bir-birinin. Gözəl formada uşaqlar üçün. Rəng bərək, müxtəlif çeşidlərdə, müxtəlif zövqlərə uyğun. Yenə də daha dəqiq məlumat əldə edilməkdən ötürü burada 3 dənə nömrə var. Burada 3 dənə nömrə var. Bu 3 dənə nömrənə əlaqə saxlayıb, yəni daha dəqiq öyrənə bilərsiniz. Kervan Çad Mərkəzi Təzə Patval 3257 sayılı mağazalar, oyuncaqlar və beşiklər. Bu 45-dən qrup edin qaydanda.